Bugün Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsində Səs Media Qrupunun hazırladığı 20 yanvar hadisələrinə həsr olunan Şəhidliyin Zirvəsi filminin təqdimat mərasimi keçirilib. Tədbirdə Dövlət Sərhəd Xidməti rəisinin şəxsi heyət üzrə müavini General Leytenant Azad Ələkbərov, Hərbi hissə komandiri General Leytenant Əfqan Nağıyev, Mətbuat Şurasının sədri Əflatun Amaşov, Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə, Dövlət Sərhəd Xidmətinin zabit, gizir və əskərləri iştirak ediblər. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni oxunub. Sonra şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Hərbi hissə komandiri General Leytenant Əfqan Nağıyev bildirib ki, 20 yanvar faciəsi xalqımızın azadlıq əzminin sarsılmaz olduğunu nümunəsidir. O qeyd edib ki, MMLİ lider Heydər Əliyevin xidmətləri sayəsində 20 yanvar hadisələrinə daha ədalətli qiymət verilib. Əfqan Nağıyev həmin dövrdə Ulu Öndər tərəfindən bəyanatın və kəskin etirazın verilməsinin tarixi əhmiyyətinin nə qədər vacib olduğunu vurulub. Sovet ordusunun Bakıda axıtdığı qanlar xalqımızın yaddaşını oyatdı, qəhrəmanlıq ənənələrini təzələdi. Xalqın təkidi tələbi ilə Dahi Öndər Heydər Əliyevin Azərbaycan Respublikasının rəhbəri ilə qayıdışından sonra 20 yanvar hadisələrinə münasibət əsaslı şəkildə dəyişdi. O öz çıxışlarında dönə-dönə vurğulayırdı ki, biz 20 yanvar hadisələrini təkcə xalqın müsibəti kimi hatırlayaraq qəm çəkə bilmərik. Biz həmin günü eyni zamanda xalqın azadlıq uğrunda mübarizə tarixinin şərəfli səhifəsi kimi xatırlayaraq öz canlı vətənin azadlığı uğrunda fəda edənlərlə iftixar hissi keçirməliyik. Mən 20 yanvar hadisələrində dövlət səviyyəsində siyasi qiymət verilməsi məsələsi daha önlərin prezident seçilməsindən sonra qaldırılmışdır. Tədbirdə qeyd edilib ki, Şəhidliyin Zirvəsi filminin məsləhətçisi Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev, ideya müəllifi Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyevdir. Sonra 20 yanvar hadisələrinə həsr olunan Şəhidliyin Zirvəsi filmi nümayiş etdirilib. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Bakıda Sovet ordusu tərəfindən dinç əhaliyə qarşı dəhşətli kütləvi qırğın hadisəsi törədildi. Sovet imperiyası günahsız insanların qanını axıtsa da, xalqımıza qarşı misli görünməmiş qəddarlıq etsə də, milli qürurumuzu qıra bilmədi. Mətbuat Şurasının sədri Millət Vəkili Əflatun Amaşov azərbaycanlıların öz müstəqil dövlətini qurmaq üçün canlarından keçməkdə tərəddüd etmədiklərini, silahlı əskərlərin tankların qarşısında çıxmaqdan qorxmadıqlarını vurğulayıb. O, 20 yanvar hadisələri ilə xalqımızın tarixdə silinməz iz buraxdığını qeyd edib. Əflatun Amaşov qanlı yanvar hadisələri haqqında geniş məlumat verib. Yeri gələndə öz canını fəda etmək lazımdır. Azərbaycan xalqının da bizim Heradan Əbədəliyədən sonra bütün mövcudluğu dövründə özü qonun dövləti olubdur. Azərbaycan xalqı dövlətçi xalq olubdur və bu regionda çox-çox uzaqlarda öz dövlətini bu geniş ərazidə olubdur. Məhz 20 yanvar hadisəsi bizim necə bir dövlətçi xalq, bir dövlət qurmağa qadir olan bir xalq olduğumuzu sübut edir. İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə bugün Azərbaycan tarixində həm qanlı, həm də şanlı hadisələrin qeyd olunduğunu bildirib. O, 20 yanvar hadisələrinin dünyanın ən qanlı faciələrindən olduğunu bildirib. Baş redaktor Azərbaycan xalqının öz hüquqlarını qorduğunu, müstəqiliyə gedən yolda böyük fədakarlıq göstərdiyini, qəhrəmanlıq nümunəsi yazdığını söyləyib. Prezident Cümartı Məsliyyədən ilk və sonuncu prezident olur Qarbaçov hakimiyyətinin Azərbaycan olan bu illərdə münasibəti, agresiv münasibəti və ilk zamanda Azərbaycana siyasi hakimiyyətə təyin etmiş vəzir olun, Azərbaycandan bir xəbər olması, Azərbaycandan uzun müddət ayrı düşməsi və dövlükdə Azərbaycan mühitindən bir xəbər olması Azərbaycanda böyük bir
faciələrin açmasına gətirmiş bir yolun başlanğıcı idi. Azərbaycanlılar Topkapı meşəsində baş vermiş bu hadisələrə, meşələrin qırılması, Dağlıq Qarabağda olan hadisələrə yenə qala bilməzdi. Azərbaycan vətəndaşları təbii ki, öz hüquqlarını qoruyurdu, öz hüquqlarını tələb edirdi və eyni zamanda Azərbaycan dövlətinin müstəqilliyə gedən bir sırrına təşəbbüs göstərdi və sırrı açmasında iştirak edirdilər. Və o illəri mən xatırlayıram və burada iştirak edən bəlkə də hərbçilərin bir çoxu bu illərdə anadan olmamışdı, amma həqiqətən də biz tələbə idik və biz yataqxanada yaşayırdıq və doğrudan da insanlar sabaha olan ümidini itirmişdi. Sabah necə olacaqdı, hansı faciələrin üzləşəcəyi, hansı faciələr baş verəcək və eləri ilə Azərbaycana gedən proseslər hətta Azərbaycan vətəndaşı tərəfindən gizlədir, vətəndaşlarına gizlədirirdi. O illərdə Mərkəzi Vahid İdeologiya, Komünist İdeologiyasında xidmət edən qəzetlər və Mərkəzi Hakimiyyətdə Azərbaycanda olan qəzetlərlə və eyni zamanda SSRD fəaliyyət göstərən çap olunan qəzetlər Azərbaycanda baş verən və keçmiş SSR məhkəmində baş verən hadisələri cəmiyyətdən gizlətməyə təşəbbüs göstərdi, cəhd edirdi və müəyyən mənada buna da nail olunurdu və beləliklə informasiya qıtlığı, informasiya plakadası Azərbaycanda və keçmiş SSR-də bir üstə burada deyildi, Tiblisi-də, Almatada baş verən hadisələrlə bağlı dünya ismayətinə satdırmasında bu informasiyalardan bir xəbər idi. Beləliklə, Azərbaycanda 20 yanvar hadisələrdə gedən yolda televiziyanın enerji blokunun partladılması və məhz bu siyasətə xidmətin bir nümunəsi idi. Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev firmin təqdimatının hərbi hissədə keçilməsinə şərait yaratdığına görə Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevə minnətdarlığını bildirib. O, 20 yanvar hadisələrinə həsr olunan firmin təqdimatının hərbiçilərin iştirak ilə keçilməsinin böyük məna və əhəmiyyət daşıdığını qeyd edib. Hərbi hissədə göstərilməsini təmin etdiyinə görə, bizim ideyanın reallaşmasında kömək etdiyinə görə Dövlət Sərhəd Xidmətinin rəisi cənab general Polkovnik Elçin Quliyevə minnətdarlıq edeyim. Ona görə ki, bu ideya hərbçilərlə reallaşması bunun bir əhəmiyyəti var. Burada çox gözəl və dəqiqliklə deyildi ki, bir neçə riskdə artıq bu cür hadisələr baş vermişdi, amma ən kəskini, ən dəhşətlisi Azərbaycanda oldu. Niyə? Bu suallara cavab verək. Ona görə ki, ulu öndər öz fikirlərində qeyd edirdi ki, 80-ci illərin sonlarından başlayan ictimai siyasi proseslər artıq SSR-nin dağılmasını zəruriləşdirmişdir. Və 87-ci ildə ulu öndər SSR-i hakimiyyətindən, siyasi bürodan uzaqlaşdırılandan sonra artıq Dağlıq Qarabağın ermənilərə verilməsi haqqında fikirlər gəzirdi və konkret olaraq artıq reallaşdırılırdı. SSR rəhbərliyi bilirsiniz ki, Dağlıq Qarabağın Ermənistana verilməsi və Ermənistandan maliyyələşməsi ilə bağlı büdcəni Ermənistana vermişdi. Bax, buna etiraz olaraq SSR-nin dağılmasını zərurləşdirən hadisə vaxtı oldu. Yəni, xalq sözü şey, etiraz elədi bu hadisəyə, və 87-ci ildən başlayan bu etiraz artıq 88-ci ildə böyük bir hərəkətə çevrildi və xalq hərəkətə çevrildi. Amma təəssüflər olsun ki, bu müstəqilliyə, müstəqillik yolunda Azərbaycanın müstəqilliyi əldə etməsi yolunda biz daha qanla, qadayla bizdə müşahidə olundu və eyni zamanda bu yol 20 yanvar faciəsindən keçdi. Ona görə keçdi ki, o dövrdə düzdür, hərəkatın liderləri ortaya çıxmışdı. Onu etiraf eləmək lazımdır ki, xalq hərəkatı dövründə müxtəlif insanların fəallığı görülürdü. Elə filmdə də göründü, ümumiyyətlə, tarixdə də bu var, bunu inkar etmək mümkün deyil. Amma sözün əsl mənasında güclü, xalqını sevən, xalqına bağlı lider ehtiyacı var idi. Bax, o lider 90-cı ildə öz gücünü, liderliyi xalqa sevgisini ortaya qoydu. 90-cı ilin 20 yanvar hadisəsində bayaqlar qeyd olundu. Heydər Əliyevin öz oğlu ilə, ulu öndərimizin öz oğlu ilə Azərbaycanın Moskva
Moskva'daki daimi nümayəndəliyinə gəlişi və orada konkret olaraq mövqe ortaya qoyması, bu hadisəyə siyasi qiymət verməsi və mərkəzi hakimiyyətin rəhbərliyini açıq şəkildə tənqid etməsi, bax, o cəsarət tələb edən liderin bir gücüydü, liderin xalqına sevgisinin bir nümayişi idi ki, onu qulu öndə elədi. Dövlət Sərhəd Xidməti Rəisinin şəxsiyyət üzrə müavini General-Leytenant Azad Ələkbərov filmi yüksək səviyyədə hazırladığı üçün Səs Media qrupa təşəkkürünü bildirib. O, şəhidlərimizin ruhunun hər zaman yaşayacağını söyləyib. Qeyd etmək istəyirəm ki, son zamanlar doğru təsir göstərici, həm vətənpərvərlik nöqtəyi nəzərindən, həm insanlara bu qüvvə verən özel filmin maaşı için ben hafızı bir daha mehberi adına teşekkür ederim, bildiririm. İnanırım ki şehitlerimizin ruhunu yaşatmak, onların verdiği kurbanları uzatmak bizim hizmetimizdir. Sonda bir daha vurgulanıp ki şehitlerimiz hiç zaman unutulmayacak ve Azerbaycan tarihinde kahramanlık nümunesi olacaklar. Cabir Mehmetov, Ergün Vidadoğlu, Orxan Elxanlı, Səs TV.